Son vaxtlar şov biznesdə mahnıları bir-bir üzə çıxarıb. Bəzi həmkarlarına örnək olan Günaya təhqir gəldi. Düşmənlərim o qədər çoxalıb ki, döyüş yazırlar, təhqir elə. Onun qara siyahısına hansı həmkarları düşdü? Aşırı tərbiyəsiz hərəkətlər bugünə kimi etməmişəm. Artıq mən o insanları qara siyahıya atıram. Facebook sosial şəbəkəsində aktiv olan Günay deyir ki, öndə getmək ona düşmən qazandırıb. Sosial şəbəkədə biliriz ki, çox aktivəm. Facebookda, Instagramda. Görürsəm, təzə səhifə açıblar. Kimsə tanıyan adamdır, 100%. Təzə səhifə açıb, biri var tənqid edirlər ki, Günay xanım, bu şeyi filan cür etməsəz daha yaxşı olar. Bir də var ki, söhüş yazırlar, təhqir elə. Günayın onu həzm edə bilməyənlərə də sözü var. Düşmənlərim o qədər çoxalıb ki, sadəcə olaraq mən onlara səbir diliyirəm. Çünki mən elə bir insanım ki, mən hər birinə uğur arz edirəm, düşmənimə də uğur arz edirəm, dostuma da. İri işlərə qol qoyan ifaçının hər kəs sponsoru ilə maraqlanır. Günayın dillər əzbəri olan sponsoru kimdir? Günayın sponsoru... Bu bulaq hardan qaynaqlanır? 2009-cu ildə kontrakt imzalamışdım. Bəli, o vaxtlar yəni, işlədiyim bir komanda var idi. Yəni, artıq üstündən 5 il keçib. Hal-hazırda ayağım üzərində dururam. Yəni, şükürlər olsun, əsas mənim bəxtim gətirən oldu ki, dinləyici məni dinləyir və sevir. Yoxsa mən hal-hazırda Günay İbrahimli olmazdım, həqiqətən. Sizlər məni Günay İbrahimli eləmişsiniz. Üstü örtülü, məsələdən yan keçən Günay, yayın xiti olan Dəli Siyəm Gecənin mahnısından da danışdı. Nədən danışım, haradan başlayayım? Bu yaxınlarda bildiyiniz kimi Dəli Siyəm Gecə adlı mahnı ifələdim. Musiqisi Pərviz Mahmudovun sözləri Nado, reper Nado'nun. Aranjman etdi Elbin Musayev. İnanırsınız ki, yəni mahnı heç bir həftədə deyil, artıq 20 minə yaxın YouTube-da baxış sayı var. Soyuq sabahın nədir günahı? Hazırda onun klipini hazırlaşırıq. Fərqli bir klip olacaq. Yəni orada klub olacaq, klub şəraiti. Yəni mənim elə tərzdə klipim yoxdur. Mən klubda oynayacağam. Dəlisiyəm gecənin, sakiniyəm mən artıq. Günaydan yaxın günlərdə açıq-saçıq səhnələr olacaq. Məsəl üçün, xaricdən müğənnə gələndə görürsünüz ki, açıq-saçıq gəlir. Niyə gəlir? Çünki tamaşaçı kütləsi onu izləyir və o tək səhnədə göz oxşamalıdır. Yəni, çox balaca görünür müğənni səhnədə. Ona görə elə giyinirlər ki, həm ayaq uzun görünsün, həm səhnədə glamur görünsün. Yəni, məncə sənət üçün hər şey etmək lazımdır. Amma xətti keçməmək şərti ilə. Qorxmursan tənqiddən? Yox, mən artıq tənqiddən qorxmuram. Əsas o da təhqir olmasın. Damla-damla tamaşaçı sevgisi qazanan məşhur, deyəsən divadan sonra sevilənlərdən olacaq.